Dekabrın 28-də Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası prezidentinin səlahiyyətli nümayəndəsi Fəhad Nəcəfli əlahiddə İmmunqoşu ordudab xidmət şəraiti ilə maraqlandı. Əvvəlcə Naxçıvan qarnizonu qoşunlarının mərkəzi qərəjağına gələn Azərbaycan Respublikası prezidentinin səlahiyyətli nümayəndəsinə müasir avtomatlaşdırılmış idarəetmə sistemləri ilə təchiz edilmiş döyüşü idarəetmə mərkəzi və mərkəzi komanda məntəqəsinin fəaliyyəti barədə məlumat verilib. Bildirilib ki, döyüşü idarəetmə mərkəzi Əlahiddə İmmunqoşun ordunun birləşmə, hissə və bölmələri arasında qarşılıqlı əlaqənin təmin edilməsində qarşıya qoyulan döyüş tapşırıqlarının operativ icrasından mühüm rol oynayır. Müdafiə Nazirinin müavini, Əlahiddə İmmunqoşun Ordu komandanı general-polkovnik Cəran Mustafaev Muxtar Respublikanın etibarlı müdafiəsinin təmin olunması istiqamətində həyata keçirilən tədbirlərdən danışıb. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli ölkə prezidenti Müzzəffər Əli başkomandan cənab İlham Əliyevin Ordu quruculuğuna göstərdiyi diqqət və qayğıdan danışıb, bundan sonra da Muxtar Respublikanın təhlükəsizliyinin təmin edilməsi və müdafiə potensialının daha da gücləndirilməsi istiqamətində lazımi addımların atılacağına diqqət çatdırıb. Əla hiddə İyun qoşun ordunun təlim-tədris mərkəzi ilə də tanış olan prezidentin səlahiyyətli nümayəndəsi Fəhad Nəzəfliyə müxtəlif sinif otaqları, simulyasiya mərkəzi və tırnaqurlar zalı barədə ətraflı məlumat verilib. Təlim-tədris mərkəzində Naxçıvanda ordu quruculuğundan bəs edən video çarxə baxışı olub. Sonra Naxtəvan Muxtar Respublikasında prezidentin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli əlahiddə İmmoqoşun ordunun hərbi hissələrində olub, qərəja binaları, əşkəri məşqət kompleksləri, hərbi xəstəxana, həmçinin ordumuzun arsenalında olan silah-sursat və döyüş texnikaları barədə məlumat alıb.